Bugün Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun doğum günüdür. Şəhidin doğum günündə Biləsuvar rayon icra hakimiyyətinin başçısı, ombudsman, ziyalılar, ictimaiyyət nümayəndələri Mübarizin ata ocağına toplaşaraq valideynləri ilə görüşüb ev muzeyinə baxıblar. Bugün milli qəhrəmanımız Mübariz İbrahimovun 31 yaş tamam olur. İndi qəhrəmanımızın doğulub boya başa çatdığı ata ocağına axın-axın ziyarətə gələn insanlar sanki şəhidimizin vətən sevgisindən pay götürməyə, ondan vətən sevgisi dərsi almağa gəlirlər. Bütün gənclər kimi Mübarizin də arzuları vardı. Bu təkcə yuva qurmaq, övlad sahibi olmaq deyil, işğal edilmiş torpaqlarımızı yağı düşməndən azad etməkdir onun ən böyük arzusu. Elə bu amal uğrunda da canından keçib şəhidlik zirvəsini ucaldı. Şəhidin doğum günündə bu fikirləri səsləndirən rayon icra hakimiyyətinin başçısı Mahir Quliyev Azərbaycanın tarixən öz qəhrəmanları ilə tanındığını, doğum günü qeyd edilən milli qəhrəman Mübariz İbrahimovun da qanında canında qəhrəmanlıq mübarizlik hissi olduğunu bildirdi. Anın mərasimində ombudsman Elmirə Süleymanova çıxış edərək İgid Gizirin göstərdiyi rəşadətinə görə ölkə prezidenti Ali Başkomandan İlham Əliyev tərəfindən yüksək dəyərləndirildiyini, onun vətən qarşısında müstəsna xidmətlərinə görə milli qəhrəman adına layiq görüldüyünü bildirdi. Anım günündə şəhidin valideynləri də Mübariz İbrahimovun qəlbindəki ölçüyə gəlməz vətən sevgisinin onun şəhidlik zirvəsinə ucaltdığını vurguladılar. Bugün Mübarizin doğum günüdür. Yenə də onu bütün Azərbaycan xalqı qeyd edir, onu sevir və onun qeyd eləməklə doğum gününü ona olan və bütün şəhidlərimizə onun ruhunun şad olmasına elə bir təminatdır. Bütün anaların hamısına səbir diləyirəm. Mübariz kimi vətənlərin çox sevsinlər. Milləti, vətəni çox sevin. Mehriban olsaq, bir-birimizin qədrini bilsək, mən elə bilirəm torpaqlarımızı almaq çox-çox asan olar. Şəhidin ev muzeyini ziyarət edən balaca məktəblilərin Şəhidlər ölməz, vətən bölünməz, biz mübarizin davamçılarıyıq adlı səsləndirdiyi şeirlər qonaqlara böyük təəssürat bağışladı. Bəli, nə qədər ki məmləkətimiz var, Azərbaycan əsgərinin qəhrəmanlıq simvoluna çevrilən Mübariz İbrahimov qədir bilən xalqımızın qəlbində həmişə yaşayacaq. Torpağın yumşaq, yeni yaşı mübarək olsun şəhidim. Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.